بسم الله وبذكر بلية اللهم عجل لوليك الفرج السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار ولا جعله الله آخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين Assalamu alaykum və rahmetullah möhtərəm möminlər, əziz eşidənlər. Əziz İslam peyğəmbərim sallallahu alayhi və alihi və səlləm buyurub: "Huseynü minni və ana min Huseyn." Yəni Huseyn məndəndir, mən də Huseyndənəm. Möhtərm eşidənlər, bu hədisin müxtəlif mənaları var. Əvvəla hədisin mənalarına işarə etməmişdən öncə bunu xidmətinizə arz edək ki, Əhləbeytəleyhissalamın başda peyğəmbər sallallahu əleyhi və səlləm olmaqla sözlərinin zahiri və batini mənaları var, necə ki Quranın və zahiri və batini mənaları var. Əhləbeytəleyhissalam mütləq elmin, Allah tərəfinə olan mütləq elmin daşıyıcıları olduqlarına görə onların kəlamlarının da zahiri və batini var, incəlikləri var, gözəllikləri var, dərindikləri var. Ona görə Hazreti Peygamber Akeram sallallahu aleyhi ve sellem ki buyurur: "Hüseyn məndəndir, mən də Hüseyn dənəm." cümləsi sadə anlaşılan bir mənaları özündə əks etmir. Bəlkə müxtəlif çənəkləri müxtəlif olan, gözəllikləri müxtəlif olan, dərinlikləri müxtəlif olan mənaları özündə əhatə edir. Hədisin sənədində heç bir problem yoxdur. Dəlili, mədlulu, yəni həm sənədi, həm mənası çox möhtəşəmdir. İmam Əhləbeyt əleyhissalamlar Buyururlar ki, bizim bir hədisimizi başa düşmək min hədisimizi bilməkdən daha-daha daha üstündür. İmam Sadiq əleyhissalatu vesselam buyurur ki, ata İmam Muhammed Baqir əleyhissalam buyurmuşdu ki, Şiəylərə öz məqam və mənzillə, mənzillərin tanıtdırınca mən deyir soruşdum, necə tanıtdırım? O buyurdu ki, onların məqam və dərəcələri bizim rəvayətlərimizi, hədislərimizi nə qədər bilib və nə qədər onu anlamaqları ilə ölçülür. Yəni nə qədər çox anlayırlarsa, nə qədər daha çox mənalarını bilirlərsə, bu o deməkdir ki, onların məqam və dərəcələri o qədər yüksəkdir. Yəni hədis bilmək o qədər əhəmiylidirsə, nə qədər əhəmiylidirsə ki, hədis bu bu hədisdən bunu anlayırıq ki, hədis bilmək nə qədər əhəmiylidir və mühüm məsələdir. Eyni zamanda o hədisi başa düşmək, anlama, dirayət əli olmaq hədisə nisbətən ondan daha da çox mühümdür. İnşallah biz bu hədis haqqında bir ümumi danışaq və mənalara haqqında sizin qulluğuza arzular edək. Hüseyn məndəndir, mən də Hüseynəndəm. Əlbəttə ilk anlayış, ilk zehnə gələn budur ki, yəni biz vahid bir nuruq, vahid bir e, yol üzərindəyik, vahid bir xətt üzərindəyik. Əvvəla Allah xalq edəndə nur olaraq ki, hədislərimizdə qeyd olunub peyğəmbər buyurur ki, "Əvvəla şeyin xalqa Allah nuru". Birinci şey ki, Allah yaradıb, o mənim nurumdur. Səllallahu əleyhi və səllamu o nurdan xalq edib. Ondan sonra O 2 iki nurun ikisindən Fatime Zehra salamullah alayha onu xalq edib. Sonra o 3 nurdan İmam Həsən və İmam Hüseyn alayhimə salamı mütealallah xalq edib. Nədir məsələ? Məsələ budur ki, yəni bunlar vahid bir nurdular. İlk anlamda budur. Eyni zamanda eyni xətt eyni yol üzərindədirlər. Lakin hədisi parçalayıb da baxmaq mümkündür. Həç iki hissədən ibarətdir. Birinci hissəsi budur ki, Hüseyn məndəndir. İkinci hissəsi budur ki, mən də Hüseydənəm. Baxın, ecazkarlıq daha çox görsəniz harda ikinci tərəfində. Mən də Hüseydənəm. İndi əvvəla biz birinci hissəsinə baxaq. Hüseyn məndəndir. Yəni biz birinci dedik ki, xilqətin lap əvvəlinə qayıtsaq, mənası belə olur ki, Hüseyn məndəndir. Hüseyn mənim mən mənnə Hüseyn eyn-i nurdanıq və yaxud ki Allah təbərək və təala həzrət Hüseyn əleyhissəlamı mənim nurumdan yaradıb. Yəni mənim nurumu il çıxır gedib, sonra da mənim nurum nurumdan İmam Hüseyn əlani yaradıb. Yəni mən məndəndir, yəni mənim nurumdandır. İkinci mənası budur ki İmam Hüseyn əleyhissəlam mənim övladımdır. Mənim balamdır, məndəndir, yəni budur. Necə ki Quran bunu bizə təsdiq edir ki, mübahilə hadisəsində həzrət peyğəmbər icrəm sallallahu alayhi ve sellem imam Həsən alayhi salamla və imam Səid alayhi salamı ki aparır mübahiləyə lənətləməyə. Həmin orda kimi aparır imam Həsənlə imam Səidə aparıb Allah Quranda nə deyir? Nat u abna'ana və abna'akum, yəni oğlanlarınızı gətirək oğlanlarımızı. Biz bu ayədən görürük ki, Allah təbərək və təala İmam Həsən əleyhissəlamla İmam Hüseyn əleyhissəlamı peyğəmbərin oğlanları hesab edir, övladları hesab edir. Bəs ikinci mənası budur ki, Hüseyn məndəndir, yəni Hüseyn mənim övladımdır. Üçüncü mənası nədir? Üçüncü mənası böyük alimlərimiz öz qədim şərif kitablarında, hansı ki, bunu qeyd ediblər. Məsələn, Şəhraşib, Kuləyni və digərləri öz tarixi kitablarında dəlailül-imamədə, Cərir ibn Rustəm Təbəri və digərləri öz kitablarında qeyd ediblər ki, İmamə s.ə.v. dünyaya gələndən sonra anası Hzət Fatime Zəhra salamullah alayha'nın sinəsindən su əmmədir. Bəlkə necə oldu bu hadisə, necə baş verdi? Həzrət Peyğəmbər sallallahu əleyhi və səlləm mübarək barmağını qoyurdu İmam Sənə Əleyhissəlamın ağzına və Peyğəmbərin barmağından çıxan təamla İmam Sənə Əleyhissəlatu və səlləm qida alanırdı. Və beləliklə, necə ki Quranda Allah təbərək və təala buyurur ki, övladlarınızı 2 il əmizdirin, süd verin. Bunun mənası nədir? 2 il ana südü ilə bəslənmiş uşağın nəticə etibarı ilə ana bətnindən çıxartdığı bədənlə ki, çıxır ana bətnindən, o 2 il ərzində yeni bədənə sahib olur. Yəni köhnə bədən gedir, təzə bir bədən onda formalaşır. İndi İmam Hüseyn əleyhissalam peyğəmbərin barmağından çıxan taamla qidalanır. Yəni Həzrəti İmam Hüseyn əleyhissəlatu vəsəlamın qanı, əti, sümüyü yenidən Həzrət Peyğəmbərin vücudundan çıxan taam vasitəsilə yenilənir. Nəticədə bütün bədəni İmam Senedey salamın bütün bədəni Həzreti Peyğəmbər sallallahu əleyhi və səlləmə bədəninə çevrilmiş olur. Hüseym məndəndir. Yəni biz bədənə də, ruhə də, nurə də vahid bir cəsədik, vahid bir cismik mənasını daşır. Lakin digər bir mənası mən də Hüseymdənəm. Mən də Hüseymdənəm nə deməkdir? Buların bunun da mənasına toxunacağıq, işarə eləyəcəyik bununla mənasına. E, biz burada müəyyən bir nöqtələrə lakin diqqət etməliyik. O da budur ki, İmam Hüseynə (r.a.) biz deyirik ki, qurumaqda olan təvhidi Ha öz qanı ilə o tohidin köklərini suvardı, təzədən o tohidin tohidi, nübvətini dirildirdi. Yəni din tamamilə sıradan çıxacaqdı, məhv olub aradan gedəcəkdi. İmamə Seyyidəleyhissalatu vesselam öz qanı ilə qurmaqda olan məhv olmaqda olan, yoxa çıxmaqda olan İslamı dini yenidən nə nədir? bərpa etdi. Və buna görə deyirlər ki, alimlər bir terminoloji ifadə istifadə edirlər deyirlər ki əddinu ya məsələn el-islamu muhammediyul vücud sallallahu alayhi ve sellem yəni dini islam islam peyğəmbəri ilə vücuda gəlib və huseyniyul bəqa həsənlən olub bəqa tapıb həsənlə qalıb yəni mən də həsən dənəm mənası budur ki mənim gətirdiyim islam mənim gətirdiyim islam mənim çəkdiyim əzab əziyyətlər mənim insanlara sunduğum şeriat, Kur'an məhv olub aladan gedəcəkdi. Mən borçlu oldum kimə? Həzrəti Hüseynəleyhəssalatu vesselama ki, o həm də öz qanı ilə məni də qorudu, saxladı. Qur'anı da qorudu, saxladı. İslamı bütünlükdə qorudu, saxladı. Əhləbeytəleyhissalamu imaməti qorudu, saxladı. Yəni məndə Hüseindən həmin ikinci mən birinci mənası budur. Biz dedik hədisin bir hissəsin dediyi, birinci hissəsini dedik, birinci hissəsini dedik. İndi hədisin ikinci hissəsini danışırıq. Məndə Hüseindənəm. Məndə Hüseindənəmin mənası budur. Mütərrif deyir ki, çünki e, Muaviyənin yaxınlarından olub O deyir mən bir dəfə özü də Muaviyəyə aşiq adamlardan. Deyir mən bir dəfə Muaviyənin sarayındaydım. Mən onu mömin kimi tanırdım, təqvalı insan kimi tanırdım, dinin iman ehli kimi bilirdim, dinin qayğıkeşin sanırdım, hesab edirdim onu. Amma bir neçə dəfə dil o iç üzün sarayda açdı və azan vaxtı idi, peyğəmbərin adı şəhadətdə yetişəndə dedi ki <coughs> Bu ifadələri işlətdi ki, Əbubəkr gəldi, müəyyən müddət xilafət elədi, getdi, adı da getdi. Ömər gəldi mə, yenil xilafət elədi, getdi, adı getdi. Osman doğurur. Amma bu kişinin adı gündə 5 dəfə İslam torpaqlarında səslənir, adı çəkilir. Mənim arzum, hədəfim budur ki, bu adı silim, bu adı yoxa çıxardım. Yəni Muaviə və ondan sonrakılar, ondan qabaqçıların zaten hədəfləri bundan ibarət olub. İslamı tamamilə məhv edib aradan aparmaq qəsdləri bundan ibarət olub. Arzuları bu olub. Yəni Muaviə və Yezidin arzusu buydu ki, Muhammədi aradan aparsınlar sallallahu alayhi ve sellem. Kəlməyə şahadətlərdə, namazlarda, azanlarda, iqamələrdə bu adı tamamilə silib yox eləmək istədilər. Bu ad kimin hesabına aradan getmədi. Nəyin hesabına aradan getmədi? Həmen Əcdədə təbə Abdilləl Hüseyn bu onun qanunun hesabına aradan getmədi, möhkəmləndi, daha da sabit sabitləndi. Ona görə peyğəmbər buyurur: Məndə Hüseynlənəm, məni belə qoruyan Hüseyndir. Yəni məni də aradan aparacaqlar. Mənim də aininlərim, mənim də ideologiyam, mənim də gətirdiyim şəriət aradan gedəcəkdi. Hüseyn əleyhissalam vasitəsilə o ayaq üstə qaldı. Məndə Hüseynlənəmin bir mənası budur. İkinci mənası nədir? İkinci mənası daha zərif, daha incə, daha gözəl və eşitmək üçün mərifət tələb edən bir mənadır. O da budur ki bizim etiqadımız, məlumatımız, biliklərimiz bunu deyir bizə ki, İslam peyğəmbəri sallallahu əleyhi və, və səlləm İbrahim əleyhissalatu vəs salamın nəslindəndir və İbrahim əleyhissalatu vesselamın iki övladı var. Biri İsmaildir, digəri İshaq alayhimessalam və qərar oldu ki, bir gün Allahın əmri ilə vəhyilə İbrahim əleyhissalatu vesselam İsmail əleyhissalatu vesselamın başını kətsin. Və apardı Minaya və o hadisələr ki, siz bilirsiz artıq bıçağı, hətta bıçaq deyək ki, xəncər, yəni böyük bıçaq Nəticədə oğlu İsmailin boğazına sürtdü, lakin kəsmədi. Nəticə olaraq bir qoç gəldi və İsmail əleyhissəlatu vesselamın başı kəsilməsi təxirə salındı. Belə ki, ayə bu cürdür. İbrahim əleyhissəlatu vesselam neçə dəfə cəhd etsə də ki, İsmail əleyhissəlamın başını kəsin, kəsə bilmədi. Belə bir ayə nazil oldu və Fədəynahu biz ayə bu cürdür. Fədəynahu bi zibh-in azim. Biz onu əzəmətli bir qurbanla dəyişdik. Biz onu əzəmətli bir qurbanla dəyişdik. İndi burada əlbəttə müəyyən yanlışlıqlara düşmüş insanların ailəsindən ötəri zikr etməliyik ki, burdakı Allah deyir biz onu əzəmətli bir qurbanla dəyişdik. Bəziləri elə güman edirlər ki, bu qoç ki gəldi, qoç qoç gəldi. Əlbəttə qoçun gəlməsi orada o ailənin saxlanılmasına xidmət edirdi. Yoxsa ki o qoç İsmayil peyğəmbərdən üstün ola bilməz ki, axı Allah buyurur, Allah buyurur ki, biz onu əzəmətli bir qurbanla dəyişdik. Məgər qoç Nauzubillah, nestağfirullah. Biz belə bir düşüncəyə düşən adamlar deyilik. Şiə qidəsində heç kim belə bir düşüncəyə düşməz heç vaxt. Məgər Qoç İsmailəleyhissalamdan üstündür. Yəni Qoç İsmailəleyhissalamdan əzəmətlidir. Ola bilər milyardlarla qoç kəsilsin, məsələn, dəvələr kəsilsin, qurbanlar kəsilsin. O bəyəm Həzrət İsmailəleyhissalatü vesselamın 1 TL-nin də qiyməti ola bilər. Təbii ki, ola bilməz. Burada ifadə görün necə işlənir? Biz əzəmətli qurbandan dəyişdik. Yəni İsmailə dən də daha əzəmətli bir qurbanla bu qurbanı dəyişdik. İndi burda məsələ nədir? Əlaqə nədir onu sizə çatdıracaq. Bu qurban nədir? Biz hədislərə müraciət edəndə, usulü kafi, nə bilin, digər kitablara, ə, təfsir kitablarına, məsələn, İbrahim Qumminin təfsirinə, məsələn, Seyid Əli Şin Bəhran Əl-Burhan təfsirinə və digər təfsirlərə müraciət etdikdə görürük ki, o əzəmətli qurbandan məqsəd Həzrət Əbu Abdillah Hüseyn əleyhissalamdır. Yəni İbrahim əleyhissalam ki, Minaya bir İsmaillə gəldisə, İmam Sən əleyhissalam 72 İsmaillə Kərbəla minasına gəldi və ən acınacaqlı şəkildə qurban getdi, qan getməli idi. Qurban getdi ki, nəyə qurban getdi? Dinin bütün ayinlərinin qorunub saxlanmasına, imamətin, peyğəmbərliyin, İslamın, Quranın qorunub saxlanmasına qurban getdi. Yəni biz onu əzəmətli qurbanla dəyişdik, yəni Həzrəti İmam Hüseyn əleyhissalatu vəsallamla dəyişdik. İndi sual yaranacaq sizdə ki, mən də Hüseyn deməm ifadəsi ilə bu söhbətin nə uyğunluğu var, nə aidiyyəti var idi bunun. Niyə dedik? Ona görə dedik ki, biz dedik ki, İbrahim peyğəmbərin nəslindəndir peyğəmbərimiz. İslam peyğəmbəri Hz. İbrahim əleyhissalamın nəslindəndir və İbrahim əleyhissalamın oğlu İsmailin qolundandır, onun nəslindəndir. İndi əgər bir dəm Allah ki, əmr etdi, get İsmailin başın kəs və qədimdən də bilinir Allahın yazdığı var, əvvəldən yazdığı təqdiratında qeyd olunub ki, Məhəmməd peyğəmbər sallallahu əleyhi və səlləm də İsmail əleyhissalamın nəvəsidir, nəticəsidir, nəslinəndir. Əvvəldən də bu məlumdur. İndi İsmail əleyhissalatü və səlamın başı kəsilsə idi, bəs bizim peyğəmbərimiz hardan olacaqdı? Necə dünyaya gələcəkdi? Necə mövcud olacaqdı? İsmail onun babasıdır, əcdadıdır və Allah tərəfindən bu belə qərarlaşdırılıb, belə qoyulub. Allah yanında Lohi-i Mahfuzda və digər kürsilərdə yazılmış qılmış, silsiləki var, şəjərə deyənlər ona şəjərətun-nəbə və peyğəmbərlərin şəjərəsi deyilən şey var. Nuri Muhammədin ötürüb və daşıyıcıları silsiləsi deyilən bir məfhum var, məna var, məsələ mövzusu var. Orda da qeyd olunub ki, Hz. Muhamməd sallallahu əleyhi və səlləm İsmail əleyhissalamın nəslindəndir. İndi İsmail əleyhissalatü və səllamın əgər başı kəsilsə idi, Bizim peyğəmbərimiz necə dünyaya gələcəkdir? Necə mövcud olacaqdır? İsmail əleyhissalamın başı kimin hesabına kəsilmədi? Kimə görə kəsilmədi? Vəfədəynahu Allah dəyişdiyinə görə, Allah onu İmam Seyn əleyhissalatü və salamla dəyişdiyinə görə İsmail əleyhissalatü və salamın başı kəsilmədi. Demək, İsmail əleyhissalama İslam İsmail əleyhissalam İmam Seynə görə Hifz olub, məhfuz oldu, xilas olmuş oldu Nə, nəticə itibari ilə də bizim peyğəmbərimiz qorunmuş oldu. Demək İmam Hüseyn əleyhissalam olmasaydı İsmail olmayacaqdı. İsmail olmasaydı bizim peyğəmbərimiz olmayacaqdı. Ona görə deyir mən də Hüseynləyəm. Yəni Hüseynləyəm, mən də Hüseynləyəm ki, Hüseyn olmasaydı mənim əcdadımın başı kəsiləcəydi və mən olmayacaqdım. Bir deyilməli ifadə var burada və sözü də bununla istəyirəm bitirəm, eşidilməli bir Məfhumdur o da bunlardan ibarətdir ki, dəyərli əzizlər, möhtərəm möminlər, gözəl insanlar, əziz eşidənlər. İsmail əleyhissalamə İbrahim əleyhissalam xəbər verdikdə ki, sənin başını kəsəcəm inni ra'aytu fil mənami azbahuka. Mən sənin başını kəsəcəm. O orada bir söz işlətmişdi. Demişdi ki, sə təciddən inşallah minə sabirin. Məni səbr edənlərdən görərsən. Bunun mənası budur ki, bu Bunlardan ibarətdir ki, İsmayilə isam demək istəyir ki, çətindir də, yəni mənim başımı diridir mən. Başımı kəsəcəksən. Amma Allah əmr edib deyənə mən bir kəlmə deyə bilmərəm. Məni səbr eləyənlərdən görəcəksən. Mən bu qanuna qarşı çıxmayacağam. Görə nə boyda iman və ürək sahibidir ki, yəni mən bu qanun, bu əmrə qarşı çıxmayacağam. Allah deyib kəs-kəsə, gözün baxa-baxa diridir mənim başımı kəsəciz. Mən buna ürəyimdə bir damcı da olsun niyə deməyəcəm. Ürəyimdə bir damcı da bir zərdə də olsun. Axı niyə mən başım kəsilir? Nə bilim ağrı, ağrı nə qədər canımı tutsa da ahnalə eləməyəcəm. Uf çəkməyəcəm ki, bu Allahın əmridir, bu kamil formada olsun. Lakin çətin olduğun başa düşdüyünə görə deyirsə təcəddün inşallah minə sabirin. Mən burada müqayisəni buna görə etmək istəyirəm ki, İmam Musa əleyhissalam da öz İsmaillərinə, məsələn Həzrət Əliyəkbərə, Həzrət Qasim əleyhissalamə dedi ki, 7 şahid tutulacaq. Bir Qasimin söhbəti var, bir Həzrət Əli Əkbərin söhbəti var. Yolda dedi ki, biz gedirik çarvanda. Ölüm də bizlə gedir. Həzrət Əli Əkbər burdu ki, məgər biz haqq deyilik. İmam bürdü ki, əlbəttə ki, haqqıq. Bürdü ki, 70 dəfə sənin qabağında mən tikə tikə doğranım. Bədənimin böyük ölçüsü tikə boydu olsun mən yenə də hazıram bu yolda tikə tikə doğranmağa. Görürsüz bu cavab hara? İnşallah sətəci dönə minə sabirin hara. Yəni biri ölümdən ləzzət alır. Ölüm bu yolda ölməkdən ləzzət alır, kəf alır. Digər isə bu ölümün ağırlığını anlayır, çətinliyini başa düşür. Deyir ki, mən inşallah səbr edənlərdən görərsiz. Və ya qas Qasim alayihis salam İmam Seyyidə buyurur ki, "Ağa, dedin ki, hamısı baş şahid olacaq. Mən də o şəhid olanların içində varam mı?" İmam Hüseyn alayihis salam Qasimdən bir sual soruşur. Deyir, "Qasim, ölüm sənin gözündə necədir?" Və Qasim əmisinə cavab verir ki, "Yəni sənin yolunda, Allah yolunda al-mautu ahla min al-asl." Bu yolda ölmək mənə ayami baldan şirindir. Təsəvvür edirsiz, bu cavabla o cavab eyni ola bilərmi? Yəni Həzrət İsmail alayihis salamın cavabı Qasim əleyhissalamın hər ikisi sabah ölümə gedirlər. Hər ikisi üzü ölümə yol tuturlar. Hər ikisi bilirlər ki, ölməyə gedirlər. Allahın əmr və iradəsidir. Lakin birinin cavabı budur ki, sətəci dün inşallah mənə sabirin. İnşallah məni səbir edənlərdən görərsən. Yəni çətindir amma dözəcəyəm. O biri isə deyir bu ölüm məncə baldan şirindir. Ona görə Kərbəla, əshabı Kərbəla nüm nümayəndələrinin misli bərabəri, tay bərabəri yoxdur. Onların canını Əzrail əleyhissalat və salam almaq istəyəndə Mütəaləllah icazə vermir, deyir ki, mən özüm şəxsən özüm onları qəbziruh edəcəyəm. Özüm onların canını alacam, heç Əzrailə belə buraxmayacağım. Allahdan istəyimiz və təmənnamız budur ki, bizi Həzrət Əbuddullah Hüseyn əleyhissalat və salamdan bir an belə ayırılsın. Və onu günü-gündən daha çox tanımağı bizə Allah nəsib və məc. Buyursun. Assalamu alaykum və rahmetullahi və bərəkatu.